Akvareli Simons dünya universitetlerinin yeni illik reytingini tertib edib. Reytinge 3000 universitet daxil edilib və bu siyahıda Azərbaycanın 3 ali təhsil müəssisəsinin adı salınıb. Respublikada fəaliyyət göstərən Xəzər və Qafqaz universitetləri reytingdə 651-700, Bakı Dövlət Universiteti isə 701-ci yerlər tutub. Siyahıda 1 və 2-ci yerləri Amerika Birləşmiş Ştatlarının Massachusetts Texnologiyalar və Harvard Universitetləri, İngiltərənin Cambridge Universiteti isə 3-cü pillədə qərarlaşıb. İlk onluğa əsasən Amerika Birləşmiş Ştatları və Britaniya Universiteti daxildir. Bunlar London Universiteti Kolleji, London Imperial Kolleji, Oxford Amerika Birleşmiş Ştatlarından Stanford, Yale, Chicago, Kaliforniya Texnik Universiteti, Princeton Universitetidir. Reytingdə İsveçrə, Kanada və Yaponiya ali təhsil məktəbləri də ön sıralarda yer alıb. Postsovet ölkələrinin universitetlərindən ən yüksək pillə tutan Lomonosov adına Moskva Dövlət Universitetidir. Bu ali məktəb siyahının 120-ci pilləsindədir. Ümumən Rusiyadan reytingə 18 ali təhsil məktəbi, Ukraynadan 4, Belarusdan 2, Estoniyadan 2, Qazaxıstan 9, Latviyadan 1, Litvadan 4 universitet daxil edilib. Ermənistan və Gürcüstandan reytingə heç bir ali məktəb düşməyib. Türkiyənin isə siyahıda 9 universiteti qərarlaşıb. Ən yüksək yeri 431-ci pillədə Bilkent Universiteti tutub.